Palmalı Şirketler Qrupunun prezidenti Mübariz Mənsimov ev həbsi üzərindən götürüldükdən sonra ilk gün işə çıxıb. Bu barədə Mənsimovun köməkçisi Fidan Quliyeva öz Facebook hesabında məlumat verib. Mübariz Mənsimov işə dönüşü ilə əlaqədar əməkdaşların qarşısında çıxış edib. 350 gün nələr yaşadığınızı bilirəm. Artıq yeni səhifə açırıq. Geriyə, keçmişə də baxmadan yalnız irəli gedəcəyik. İnanıram, daha yaxşı günlər bizi gözləyir. Xatırladaq ki, ötən ilin martında FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilərək saxlanılan Mübariz Mənsimovun bu ilin martında məhkəməsi keçirilmiş, o 5 il müddətinə cəza alaraq məhkəmə nəzarəti altında şərti azadlığa buraxılmışdı. İş adamı iyunun 29-unda İstanbuldan çıxmama şərti ilə ev həbsindən azad olunub.